Fevralın 24'ünde Rusiyanın Ukraynaya hücumu ilə başlayan müharibə bütün dünyanı iqtisadi və siyasi baxımdan təsirləndirdi. Rusiya prezidenti Vladimir Putin geri çəkilmə əlaməti göstərməsə də Avropa İttifaqı və ABŞ kimi qərb dövlətləri Rusiyaya qarşı sanksiyalar tətbiq edib. Ukrayna prezidenti Vladimir Zelenski Ukraynada onlarla mülki vətəndaşın həyatını itirdiyi halda NATO'nun uçuş qadağan zonası çağrışını təkrarlayıb. Слів підтримки, підкріплених конкретними кроками. Rusiyanın başlatdığı müharibənin necə bitəcəyi hələ də qaranlıq qalır. Bununla belə, analitiklər və beyin mərkəzləri bəzi senariləri nəzərdən keçirirlər. Budur, müzakirə olunan 5 mümkün senari. Avropa və Amerika Birləşmiş Ştatlarının gözləntisi, Putinin istifası. Bu senariyə görə Rusiyaya qarşı sanksiyalar Rusiya iqtisadiyyatını çıxılmaz vəziyyətə salmaqla xalq arasında böhrana səbəb ola bilər. Əgər Rusiya ordusu Putinin arxasınca getməyə dayanırsa, xalq üsyan bayrağını qaldırsa, Rus oliqarxları öz var dövlətinin arxasınca getsələr, Putinin dövrü bitə bilər. Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən siyasi strategiya və analitik mərkəzi Randın tədqiqatçısı Samuel Charap'ın fikrincə Putinin girişi gözləndiyi kimi hər yolu gətirməyə bilər. Charap sosial media hesabındakı paylaşımında Rusiyadakı rejim dəyişikliyi bu faciədən yeganə çıxış yolu kimi görünür. Ancaq gedənləri axtarmağa gələnlər üçün də mümkündür deyə təhlil edir. Rusiyada fəaliyyət göstərən Carnegie Moskva mərkəzindən Andrey Kolesnikov da bu senaridən ehtiyat edir. Putinin hələ də Rusiya ictimaiyyəti arasında populyar olduğunu deyən Kolesnikov, iqtisadi təzyiqlərin oliqarxlara və siyasi qrupları Putinin müəyyən tərəfdarlarına çevrildiyini deyir. Ukrayna təslim olur. Başqa bir senari, Rusiyanın Ukraynanı işğal edə biləcəyi Putin tərəfindən yazılmış senaridir. Belə olan halda Rusiya hərbi üstünlük əldə edə və Ukraynanı tam tabe olmağa məcbur edə bilər. Lakin London Kral Kollecinin tarixçisi Lawrence Friedman'ın fikrincə bu Putinin qalib gələ biləcəyi döyüş deyil. Friedman qeyd edib ki, bir şəhərə girmək orada qalmaqla eyni deyil. Efres Strateji Araşdırmalar Təşkilatının vitse-prezidenti Bruno Tetrais bir neçə alternativi nəzərdən keçirir. Tetraisin fikrincə, Rusiyanın Ukraynanı ilhaq etməsi demək olar ki, mümkün deyil. Ukraynanın Koreya və Almaniya kimi iki yerə bölünməsi ona qədər də inandırıcı senari kimi görünmür. Tetrais üçün Rusiyanın hərbi üstünlüyü nəticəsində yeganə mümkün variant Kiyevdə marionet rejimin yaradılmasıdır. Ukrayna müharibə səbəbindən böyük itkilər verir. Lakin Ukraynalılar Rusiyaya qarşı səfərbərlik və müqavimət əzmini bütün dünyaya nümayiş etdirirlər. AFP-yə danışan diplomat, dövlət, ordu və idarəetmə çökmədi. Putinin ritorikasının əksinə olaraq xalq Rusları xilaskar görmür ifadələrini işlətdi. Analitiklər deyirlər ki, Ukrayna prezidenti Vladimir Zelenski cəsarəti və soyuqqanlığı ilə müqaviməti təşviq edib. Партнерів від наших друзів. Дуже важливих слів. Слів підтримки, підкріплених конкретними кроками. Bu senaridə Qərb kəşfiyyatı və silahları ilə dəstəklənən Ukrayna Rusiyanı ərazi haqqında birliklərin həlledici rol oynadığı dağıdıcı şəhər münaqişəsinə sürükləyə bilər. Partizan müharibəsi aparan Ukrayna müharibədə qalib gəlir. Münaqişə keçmiş Sovet, indiki NATO ölkələrinə yayılır. Ukraynanın ilhaq edildiyi senaridə Sovet İttifaqına həsrət qaldığını gizlətməyən Putin gözünü Belarus, Moldovaya və hətta Gürcüstana dikə bilər. Belarusu aşan Rusiya əvvəllər Sovet İttifaqının üzvü olan, bugünə isə NATO'nun üzvü olan Estoniya, Litva və Latviya ilə üz-üzə gələ bilər. Bruno Tetrais'in fikrincə, Moskva hadisələri təhrik etməklə və ya kiber hücumlar yolu ilə Avropa sərhədində sabitliyi pozmağa cəhd edə bilər. Yaxşı, Rusiya NATO üzvünə hücum edildikdə bütün təşkilatı hərəkətə keçirən 5-ci maddəyə etiraz edə biləcəkmi? Aralıq Dənizi Strateji Tədqiqat Təşkilatının rəhbəri Pascal Ausseur bu variantı rədd edərək hər iki tərəfin birbaşa qarşı durmadan qaçdığını deyir. Bununla belə, onun fikrincə, məsələn, Rusiyanın Litvaya daxil olması reallıqdan uzaq deyil. Nüvə müharibəsi.
Putin ötən həftənin bazar günü elan edib ki, o qarşıdan gələn qüvvələrin ayıq-sayıq vəziyyətə gətirilməsini əmr edib. Bu izahat qorxulu olsa da, çoxlarının reallıqdan uzaq görünürdü. Avropa Xarici Əlaqələr Şurasından Gustav Grissel Rusların nüvə hücumuna hazır olmadığını və Putinin Avropanı qorxutmaq üçün belə ritorikadan istifadə etdiyini düşünür. Tədqiqatçı Kristofer Çivis yerli təsirlərə malik bombaların nüvə kimi istifadə oluna biləcəyini düşünür. Nüvə həddini keçmək sürətli qlobal nüvə müharibəsi demək deyil. Çivis deyir ki, bu hələ də dünya tarixində çox təhlükəli dönüş nöqtəsi olacaq.